Show biznesdə ən öndə gedən isimlər Aygün Kazımova, Röya və Brilliant Dadaşova. Məhz bu üç nəfər arasında çox böyük soyuq müharibə gedir. Kim kimi həzm edə bilmir. Bax, bunu bilmək istəyirsinizsə, sujetimizə diqqətlə baxın. Çünki əgər əvvəllər biz sizə sətir 6 ad çəksək də, indi o özü hər şey açıq aydın sizə deyəcək. Onlar illərdir bir səhnələrdə oxuyub dost olduqlarına bizi inandırdılar. Öncə, aradan hansı qara pişik keçdiysə, xalq arası Brilliant Dadaşova Kazımova ilə dostluq münasibətlərini kəsməyə qərar verdi. Hətta arxiv kadrları unudub, biz dost deyilik açıqlamasını verdi. Ya, biz heç vaxt yaxın olmamışıq. Bizim həmişə sələm mələkimiz olub. Ay gündən, yox, heç vaxt yaxın olmamışıq. Münasibətləri tamamilə bərbad edən Dadaşovanın Aygün və Röyaya qarşı yazdığı bu ironiyalı status oldu. Son vaxtlar Türkiyədə Kral TV-nin payladığı mükafatlardan nədənsə Azərbaycanda çox danışıldı. Müğənnilərimiz Aygün Kazımova və Röya üçün çox məyus oldum. Adlarının əvvəlcə bu mövzuda aylardır hallanıb, sonra isə mükafat almamaları məni çox üzdü. Jurnalistlər kaş heç şişirtməyərdilər bu söhbətləri. Çünki müğənnilərimizin adları o siyahıda var idisə, mükafata layiq görülməmələri insana çox acı təəssürat bağışlayır. Məşhurlar arasında yaranan kin-küdurət o həddə çatdı ki, bu statusun altında Kazımova və Röyaya qarşı yazılan mənfi rəylər oldu. Keçir verilişində həmkarım Nanənin qonağı olan Diva Dadaşovanın məhz bu rəyə olan cavabını bildirdi. Brilliant xanım özü 15 ildən artıqdır ki, Türkiyədə çalışır, hələ yenəcə belə ki, ödüllərə dəvət almayıb. Mən dözərəm ağrısına, daş dözməz, daş hara yeylər. O daşlardan Tanrı sənə bir ev tikər, saray yeylər. Brilliant xanım söylədi ki, çox məyus oldu sizin aday olmadığınızdan. Daha doğrusu, qalib olmadığınızdan. Yo, yo, Brilliant xanım məyus olmasın. Çünki mən Nailənin də proqramında elə bu söhbəti ilk dəfə mən eşitdim. Ona görə ki, məhz Brilliant xanım bilməsin, bunu kim bilsin ki, belə bir yarışmada aday olmaq bir nominasiya yox, özdə iki nominasiyada çox az müddətli işivin nəticəsində, inanın mənə, peş şişirtmirəm. Bu, çox böyük bir göstəricidir. Bunun ətrafında çox çirkin söhbətlər də görə biz özümüz özümüzə səs vermişik, görə nə bilim, neynəmişik, ay əzizlərim, bu cür olmur. Bunlar özlərinə səs göndəriblər, harada göndəriblər, bu bəyəm kontrda göndərsinlər. Hansımız çıxdıq efirdə dedi onu, hansımız fanatlardan Bakıdan Türkiyə səslədi onu. Diva kisili olduğu həmkarı Röyanı da Dadaşovanın atmacalarından qoruyub, közərən ocağa od vurdu. Brilliant xanım 15 ildir Türkiyədə çalışır, gedir, gəlir, işlər görür. Bax, heç onu heç belə bir yarışmalara dəvət etməyiblər, mən heç məyus olmuram ki. Bax, heç onu heç belə bir yarışmalara dəvət etməyiblər, mən heç məyus olmuram ki. 106.3 FM-də Kazımın Muleyli şovusunda qonaq olan Röya Ayxan da adını o statusda eşidib, Brilliant Dadaşovanı qınadı. Deyirlər, Aygün evini satıb, Röya bağlı. Bunları bir-birinə qatmıyor. 106.3 FM-də Kazımın Muleyli şovusunda qonaq olan Röya Ayxan da adını o statusda eşidib, Brilliant Dadaşovanı qınadı. Kimsə belə fikirləşir ki, ürəyi ağrıdı və s. Üzbəüz bizlə gəndə deyirlər, elə demədik. Kiminsə bizim uğurlarımıza elə deməyi də bir tərəfdən adamı biraz ağrıdır. Boyu təbrik eləyərdilər. Türkiyənin necə əcdahaları vardı, onlar ödül almayıblar. Atsınlar sənəti. Ürəyimiz ağrıdı. Ürəyim niyə ağrıdı? Bunu Brilliant xanıma da üzbəüz dedim ki, Brilliant xanım, mənim axtüküm var. Siz mənə elə uğur arzulayın.
Röyanın şok etrafları bununla bitmir. Sonra bu yaxınlarda bir dana qulağıma söz çatdı. Bil ki bir dana uşaq hansı ki oxumura öskürür. Bir dana uşaq deyir ki mənim belə də yazısı var. Aygünlə Röyaya yazığım gəlir. Deyirlər Aygün evini satıb Röyaya bağını. Başa düşdün, yəni ikimiz də onun boyda öskürürük. Necə bizə yazığı gələ bilər? Bir, ikinci, o duxlu, o 200-lü, o 1000 dilli adamı istəyirəm gəlsin, desin ki, sən bağını satmışsan, sənin maşınını, sən evi. Ona görə də o öskürənlərə demək istəyirəm ki, arada bir su içsin. Son zamanlar Aygün və Röyanın hər mövzuda adları bir hallanıb və adlarını eşitdiyi də biri-birinə dəstək olmaları gözdən qaçmır. Sənətin nə olduğunu bilən insan, elə bir insanı anlar, elə bir insanla dəstək olar. Görünür Aygün və Röya arasında buzlar sürətlə yenidən əriyir. Yəqin sırada barışıq var. Çünki iki güclü qüvvənin barışığı bizim şou biznesi yalnız zirvələrə qaldıra bilər. Azərbaycanın xalq artisti, primadonna İlhamə Quliyevanın gözü bəbəyi oğlu Orxanın toyundan heç yerdə olmayan kadrlar eksklüziv olaraq onlarda. Xoşbaxt ailənin xoş günündə kimlər var idi, kimlər? Prodüser Tolik və Faiq Ələkbərlinin təşkilatı ilə hazırlanan toyda yerli ulduzlar ifa etmək üçün sıraya düzüldülər. Prodüser Tolik və Faiq Ələkbərlinin təşkilatı ilə hazırlanan toyda yerli ulduzlar ifa etmək üçün sıraya düzüldülər. Mən Afaq və Murad Dadaşovun aparıcılığı ilə baş tutan gecənin ən maraqlı məqamında VNV Company və Murad Dadaşovun çox maraqlı hədiyyəsi təqdim olundu. Söhbət fayton şəklində olan tortdan gedir. Məşhurlar bir arada ola, maraqlı məqamlar olmaya. Uva.
biz de sevilen sənətkarımız Xanım İlhaməni və sevib sevilən cütlük Orxan və Arifəni təbrik edirik. Hər zaman onlar sizi xoşbəxt görmək istəyir. VIP Travel'ın təşkilatı dəstəklə bilirsiniz ki, biz yenicə İstanbul səfərindən qayıtmışıq. Kral Pop Müzik ödülləri törənindən sizə keçən həftə anonslar təqdim etmişdik. Bu həftə isə tam ətraflı və onlara etdiyi eksklüzivləri indi sizə təqdim edəcəyik. Onlar Türkiyə müzik ödüllərindən Türk məşhurları ilə hazırladığı möhtəşəm süjetləri təqdim etməkdə davam edir. VIP Travel'ın təşkilatı dəstəyi ilə onlar kral müzik ödüllərində. Son 3 gün yatacaq, qalacaq, yatacaq, qalacaq, yatacaq, qalacaq. Hop, oradayım. Dağlar, bayırlar, olsun yollar, hepsi hikaye. Bir aradayım. Kral gecəsinə bir neçə saat qalır. Diva gecə özəl qonaq olaraq hazırdır. Buradan birbaşa hep beraber gedirik kral müzik törəninə. Yaxşı ki ödül almıram mən, çünki indi həyecandan ölmüşdüm. 180 dərəcə dəyişən bizim Aygünün libası və aksesuarları göz qamaşdırır. Hepsi özəldir, hepsi. Üzükdən tutmuş, tırqalarımdan tutmuş, geyimimdən tutmuş. Özümə gəl. Son 3 gün. Neçə milyon xərclədiniz bu qədər detalları? Milyon yox, Türk pulunda milyonlar. Azərbaycanı mötəbər gecədə təmsil edən yeganə ulduzumuzla hələlik sağollaşıb, keçirik qırmızı xalçaya. İlk qarşımıza çıxan Yusuf Günəydi. Ooo, necəsiz? Gəl bakım, yaxşıdır. Bana aşkı haram edib, hala gülüyorsan. Sənə... Aday adaylarına edik, olmuyor da olsun, sen iyi olur. Şey... Sen mükafatlara göre üreğini üzme Ay Yusuf, de göre Bakı'ya ne vaxt gelirsen. Azerbaycan'a yeni geldim, ne zaman, ne kadar oldu geldim? Gerçi toya gelmiştim. Bir arkadaşımın toyuna gelmiştim. Hatırladık ki Yusuf onlara hiç de yat değil, ele öz hemyerlimizdi. Evet, köken oradan geliyormuş, ben de lisede oldu öğreniyorum, o yüzden kanım kaynıyor. Ele bu sebepten Yusuf Güney bizim ulduzları özüne dost seçip. Rüya çok yakın arkadaşım, rüyayla görüşürüz. Selamın bile başımın tacı. Yusuf, onlar seninle helali sağollaşır. Onlar programı, kendinize iyi bakın. Ve kameramızı Alişan'a çeviririk. Bakü'ye, kardeş ülkeye, Azerbaycan'a selamlar. Alişan sevenleri bu ekskluzive dikkat. Yeni albümde bir Azeri şarkı var. Mutlaka dinlesinler. Gözümün ışığı. Gözümün ışığı demene ne görüm hardan kalmışsın. Niye üzere gözümü demene ne geme derne salmışsın. Gözümün ışığı. Ramalın mahnısını albuma daxil etməyə hazırlaşan Alişanla sağollaşıb, müxbirimiz Ruslan mikrofonumuzu uzadır, yerli ulduzumuz Aygün Kazımova ilə hit oxuyan Sinan Akçilə. Azərbaycan yaşlı güzel mi demək lazım? Çox sevdiyim bir ülkə, sık sık konserə də geliyorum. Aygün Kazımova'ya da buradan tekrar saygımı sunuyorum. İkinci sen şarkısı için iyi ki beraber o düeti yaptık. Ne yanında fark ettim. Növbəti özəl xəbər Aygün Kazımova və Sinan Akçıl işbirliyinin davamı olacaq. Mutlaka gələcəkdir. Çalışmalar hər zaman davam edəcək. Ben Sinan Akçıl, tüm Azərbaycana və onlar proqramına selam və sevgilərimi iletiyorum. Sırada Soner Sarı Kabadaydı. Bu ulduzun fikri avtomobilində əyləşən Kutsidə qalıb. Dinlə, çəkiyor musun? Konuşalım. Bay bay kardeşim. Yok hayır, kendisini dinliyor. Kutsi benim yazmış olduğum şarkı var albümünde. Soner bu gece çok tevazukardı. Çok teşekkür ederim. Ele bu anda sahne arkasında görünüşüyle vahime yaradan Bülent Ersoy çıkır. Arz edeceğiz efendim. Müğənni sanki sahneden yok, hamamdan çıkıp. Aptal sorularından be. Az geçmir ki təsadüfe müxbirimiz Ruslan onun paltarını tapdalayır. Dur çocuğum, dur çocuğum. Çektim ne acı. Demet Akalın həyat yoldaşının əlindən bərk-bərk tutub, avtomobilə qaçır. Elə ən maraqlı anlar da bu zaman yaşanır. Onlar programda sevgilər. Dün gecə bir kaç film seyrettim, canım çıxdı ağlamaqdan. Gecəyə
şık libası və lüks avtomobili ilə qatılan bizim divadır. Yaxşı ki ödül almıram mən, çünki indi həyəcandan ölmüş. Yatacağız, kalkacağız, hop, oradayım. Onlar onları görmüşkən elə şikayətlərini də onlara etdilər. Hörmətli təşkilatçılar, siz diqqətlə qulaq asın. Çünki Türk ulduzları Bakıya gəlmək istəyir. Organizasyon olursa sevə-sevə Azərbaycana gideriz. Çox seviyorum çünki mən Azərbaycanı. Arasınlar, çağırsınlar, gələcəm. Söz. Gələcəm, gələcəm. Mal Azərbaycana gələcəm. Ondansa kəndi cebimdən ödəyib gələcəm. İnşallah kısa süre içerisinde onlarla görüşürüz güzel konserlerimizde. Biz teşekkürümüzü bildiririk VIP Travel'a. Çünkü VIP Travel'da yalnız ve yalnız VIP müşteriler seyahat edebilirler.